Salam əziz müəllimlər. Mən Emil Əlizadə. Bu gün sizlə ibtidai sinif ixtisası üzrə riyaziyyat fənnindən istər müəllimlərin işə qəbulu, istər sertifikat imtahanında rastınıza çıxa biləcək qızıl qaydalar, yəni müəyyən məsələ həlləri göstərəcəm. Əvvəlcə suallara başlamazdan əvvəl qısa bir məlumat verim, sonra test izahlarına keçərik. Kursumuzda ibtidai sinif ixtisası üzrə eləcə də digər ixtisasçılar üzrə ödənişsiz və ödənişli dərslər tədris olunur ki, Bu məhəkkətdə tərafla məlumat əldə etmək üçün 070 611 3303 yuxarıda göstərilən nömrə, yəni 070 611 3303 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bəli, kursumuzda ödənişsiz dərslər də var Telegram üzərindən. Ödənişsiz qrupumuzda nələr var, bu haqqda da məlumat verim. Mütəmadi olaraq dərs izahları, yəni ödənişsiz dərs izahları, qəbul tipli testlər sınaq izahları, materiallar bunlar paylaşılır. Eləcə də siz öz suallarınızı, hansısa sizin üçün qaranlıq qalan sualınız varsa, həmin qrupda paylaşırsınız, öz sualınızın cavabını əldə edə bilərsiniz. Bunlardan başqa, əgər bu videolarımız sizlər üçün faydalıdırsa Və videolarımızdan daimi məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olub bildirişləri açın. Yəni belə olduğu təqdirdə hər yeni video sizin üçün bildiriş formasında gələcək və heç bir videonu itirməyəcəksiniz. Beləliklə də kanalımızdan faydalanaraq siz də müəllim olacaqsınız. Başlayaq suallarımızdan. Əvəzə ilk sual. 1-ci suala baxıram. Deyir 100lüklərə qədər yuvarlaqlaşdırdıqda 1500-dən ədədlərin ən böyüyü ilə ən kiçinin cəmini tapın. 1500 deyir, düzdür? Bax bura yazıram 1500. Bu tip suallar haqqında dərsimizin adı Qızıl qaydalar olduğuna görə sizə əsas qaydalardan danışacağam. 100lüklərə qədər yuvarlaqlaşdırdıqda. Bax belə iki dənə ox çəkirəm. ən böyük və ən kiçik ədədin tapılması haqqında məlumat verəcəm. Əgər yüzlüklərə qədər yuvarlaqlaşdırırsınızsa, ən böyük ədədi tapmaq üçün verilən qiymətin üzərinə 49 gəlirsiz. Yüzlüklərə qədər yuvarlaqlaşdırmadan. Ən kiçik qiymətə axtarırsınızsa, verilən ədəddən 50 çıxırsınız. Deməli, ən kiçik ədəd 1500 - 50, yəni 1450-dir, ən kiçik ədəd ən böyə dətsə 1549 eləyir. Bir daha deyirəm, yüzlüklərə qədər. Bu ancaq yüzlüklər üçündür. Onluqlar üçün ayrı qayda var, minliklər üçün ayrı qayda var. Bu haqqında da əvvəlki dərslərimizdə yuvarlaqlaşdırma dərslərində məlumat var. Yəni kanalımızda həmin dərsi tapıb izləyə bilərsiniz. Yüzlüklərə qədər yuvarlaqlaşdırma deyirsə, ən maksimum ədəd 49 gəldik, ən minimum 50 çıxdı. İndi gəlin bunu kənarda hesablayaq. Ən minimum 1050-dir, ən maksimum 1549-dur. Və buna əsaslayar. 0-dan 9-un cəmi 9, 4-lə 5-in cəmi 9, yenə 4-lə 5-in cəmi 9, 1-lə 1-in cəmi 2. Elədi 2999. Sizdən bu tip sualda ən maksimum ədədi soruşa bilər, bildiniz ki, bu misalda bu rəqəm üzərində 1549-dur. Ən minimumu istəyə bilər, 1450-dir. Bu düsturdan istifadə edə bilərik. Bir də Yenədir, amma özümüzün adı, qızıl qaydalar olduğuna görə əlavə qısa bir qayda deyəcəm. Bu tip suallarda ən böyük və ən kiçinin cəmi, görürsüz dairəyi aldım. Cəmi deyirsə, verilən ədədi 2-yə vuruq, 1 çıxsa kifayət edir. Verilən ədəd 1500-ü 2-yə vuruq, 1 çıxırsınız. O da elədir 2999. Deməli doğru cavabımız oldu E variantı. Yəni o qədər uzatmadan daha qısa yolla da cavabı tapa bilərdiniz. Davam edirəm ikinci suala. Akifin 75 kitabı var. Əgər Akif 15 kitabını Dostufa'a verərsə, onların kitabları bərabər olar. Fuadın neçə kitabı var? Tənlik qurmaqla bağlı olan bir məsələdir. 2 nəfər şəxs var. Yazıram bura Akif və Fuad. Akifin 75 Fuadın kitabı bəlli deyil. Bəllidirsə bu bir məhsuldur. Yəni x-dir. Fuad oldu x. Bilmədiyimiz bir ifadəyə x yazırıq. Bircə, əgər Akif 15 kitabını Dostu Fuada verərsə, Akif kitablarının küməsə verirsə, avtomatik Akifin kitabı azalır. Və verdiyi kitab qədər, yəni 75 kitabı var, 15-in küməsə verirsə, Akifin kitabı olur belə. 75 - 15. Bu öz yerində. Bəs Fuadın bu zaman kitabı necə olacaq? Fuadın kitab sayını bilmirik. Fuad Akifdən 15 dənə kitab aldığına görə, Fuad kitabları qəbul edən şəxsdir üstə qələ 15 yazırıq. Bu addın kitabı üstə qələsin 15. Və bunu yazdır. Və bu iki ifadə bir-birinə bərabər olmalıdır, çünki şərt hissə deyir ki, bunlar bir-birinə bərabərdir. Va indi gəlin bunları bərabər edək. 75 - 15 belə də 60. 60 = x^15-ə x də bərabərdir 60 - 15, yəni 45-ə. Deməli, doğru cavabımız olur E variantı 45. Bir daha deyirəm, bu tip suallarda götürüb bəzən 60 cavabını qeyd eləyirlər. Əgər Akif 75 kitabı varsa, 15 kitabını dostuna versə, deməli 75 - 15 ilə də 60 deməli Fuadın 60 kitabı var. Xeyr, diqqət etməlisiniz. Akif Fuadın verə, ə, Akif kitablarını Fuada verəndə onun kitabları azaldığı kimi, Fuad da Akifdən kitab qəbul edəndə onun kitabları artır. Bələ bir tənlik qurursunuz və bu tənlikdən doğru cavabı seçə biləcəksiniz. Davam edirəm növbəti suala. 20% ziyanla satılan mal 384 manata satılır. Malın alış qiyməti necədir? Faizlə bağlı bir sualdır. Ümumiyyətlə belə bir şeyi yadda saxlaq. İstənilən bir məhsulun bütöv qiyməti 100% sayılır. 100% indiki məhsulun qiyməti 100% olur bütövlükdə. İndi 20% bu tip suallarda, yəni faiz adı gələndə bəzilərimiz qorxur, amma faizdən uzaq sadə bir tənasıb üzərindən izah eləyəcəm. Məhsul 100% idi. 20% ziyan nə deməkdir? Yəni 20% itirir. 100-dən 20 çıxanda nə qalır? 80%. Yazırsınız ki, 80% ilə niçə satılıb? 384 manata. Düzdür? Yazılır 384 manat. Məhsulun alış qiyməti bu da dedik ki bütöv qiymət həmişə 100% sayılır. 100%imiz x'dir. Bu tip misallarda çarpaz formada vururuq. 80-i vururuq x-ə, 80 vur * x = 100 * 384-ə. x = kəsək kimi yazacağam. 100 * 384 / 80. Riyazi bir qayda var, bu sıfırları burada ixtisar eləyə bilərsiniz. 384-ü də 8-ə böləndə 46 edir. Yəni 46 * 10 odə eləcək 460. Doğru cavabımız olur B variantı 460. Yəni faiz olsa belə bunu rahat bir tənasüb üzərindən izah etmək olar. Məhsul həmişə bir qiymət, yəni bir ədədin faizi bütövlükdə 100%-də. Əgər orada zərər və ya da orada xeyir yoxdursa, 100% kimi qəbul olunur. 20% ziyandırsa, 100-dən 20 çıxdıq oldu 80%. Faiz. 80%-nin miqdarı verilib ki, 384-də Rəsmə görə qiymət 100% olmalıdır. 100% x-dir. Bu tənəsbi həll edib cavabı tapa bilərsiz. Keçirik növbəti suala. La, növbət sualımız yoxdur ki. <laughs> Davam edirik, növbəti 5-ci sualdır. Ortada 4-cü sual yox imiş. 5-ci suala baxırıq. A - 12 = B - 9 = C - 9 olarsa, A, B və C dəyətləri üçün hansı doğrudur? Mövzumuzun adı qızıl qaydalar olduğuna görə, burada sizə yeni bir qızıl qayda deyəcəm. Bu tip bərabərliklərdə çıxma daxil. Yəni ancaq bu çıxma üçün keçərlidir. Toplaması, vurması, bölməsi aid deyil. Yəni ədədlərin fərqləri müqayisə olunursa, fərqləri. Bax, a - 12 = b - 10 = c - 9. Bu müqayisədə bunlar bir-birinə bərabərdirsə, ən böyük ədəd burada ən böyük rəqəm çıxılandır. Bax, ən böyük hansıdır? 12. 12 çıxılan deməli bizim üçün ən böyükdür. 12-dən sonraki ən böyükdür. Sonra da 9. Yəni bunların ən kiçiyi çıxılan ən kiçisi hansı rəqəm çıxılırsa həmin ədəd ən kiçiy olmalıdır. Yəni ən kiçisi 9 çıxıldığına görə c < b < a ifadəsi olacaq. C biz b-dən, b biz də a-dan kiçidir. Yəni doğru cavab olur C variantı. Bilə deyirəm ən böyük hansıdsa, hansı rəqəm çıxılırsa o ən böyük ədəd olmalıdır. 12 çıxıldığına görə ən böyük a olmalıdır. Buna görə qayda kimi yadda saxlaya bilmirsə, sıfırlaşdırma deyilən bir anlayış var. Əgər çıxmadan gedirsə söhbət. Sıfırlaşdırma deyə bir anlayış var. Bunların hamısını sıfıra bərabər etməyə çalışaq. Eyni bir qiymətə, yəni hamısını sıfıra bərabər eləməyə çalışaqam ki, hamısı sıfır olsun. Nədən 12 çıxsam sıfır eləyər, elə 12-dən. Deməli a-mız olur 12. Nədən 10 çıxsam sıfır eləyər, 10-dan. Deməli b olur 10, c olur 9 ağımız b-miz və c-miz 1-dir. Deməli ən kiçik qiymət c-dir, sonra b-dir, sonra a-dır. c < b < a. Yəni yenə ənifada olur. Biz bunların hamısını sıfırlaşdırırıq. Burada da a-nı 12, b-nı 10, c-nı 9 tapırıq. Bu müqayisəsində yəqin ki, hər birimizi elə bilirik ki, 9 10-dan kiçikdir, 10 12-dən kiçikdir. Davam edirəm 6-cı suala. 4 müxtəlif ədədin ədədi ortası 18-dir. Bu ədədlərdən biri ən çox neçə ola bilər? Ən çoxu neçə ola bilər deyə bir sual verir və bunun da qızıl qaydası var. Əvvəlcə ədədi ortadan danışaq. Deyir 4 müxtəlif ədəd. Yəni A var, B var, C var və D var. 4 dənə müxtəlif ədəd var. Ədədi orta, bunu xatırlayaq görə ədədi orta nədir? Ədədi orta bütöv cəmin sayı olan nisbətidir. Bütöv cəmin sayı olan nisbəti. Bizim üçün 4 ədəd varsa, bu bunların cəmləri A, B, C və D-nin cəminin saylarına, yəni neçiyə 4-dən olduğuna görə də ördə olan nisbəti. Nisbət bölmə deməkdir. Bölünsün 4 bərabər olur 18-ə. Belə bir ifadə var. A B C D cəminin 4-ə böləndə eləyəcək 18. İndi başa gəlin buradan tapaq ki, A / B / C / D bərabərdir 18 * 4. Həm yəni bir başa yazacağam. 72. 18 vurulsun 4-ə. Yəni nəyi 4-ə böləndə 18 eləyir? Bu 72-dir. ABCD cəmini tapdıq. İndi bu ədədlərdən birinin ən çox olması, qızıl qaydalarımızdan biri budur. Ən çox olması üçün digərləri ən kiçik olmalıdır. Və 4 də müxtəlifdir, düzdür? 4 də müxtəlifdir deyə birinə 0 deyərsiz, birinə 1 deyərsiz, birinə 2 deyirsiz. Bir daha deyirəm. Bir tərəfin ən maksimum olması üçün Digər tərəflər ən minimum olmalıdır və bunlar bir-birindən fərqli olduğuna görə biri 0-dır, biri 1-dir, biri 2-dir. 0, 1, 2-nin cəmi üstünə nəqəhsiz 72-dir. Burada da dia 69 tapa bilərsiniz. Ən maksimum qiymət 69-dur. Yəni bundan maksimum yoxdur. Siz burada tutalım deyirəm 70 yaza bilməzsiniz, 71 yaza bilməzsiniz. Çünki bu şərtləriniz ödənməyəcək. Davam edirəm yeddin suala. Hə, mənim tamında rastınıza çıxa biləcək sual tiplərindən biri budur və ən çox çaşdırılan suallardan da biri budur. Dir malın qiymətini əvvəlcə 20% sonra isə 50% azaldılar. Malın əvvəlcə qiyməti neçə faiz dəyişdi? Ən çox dedim problem yaşanılan suallardan biri budur. Niyə problem yaşadılır? Dir 20 bir 50 də birdirsə 20 ilə 50-ni toplayaq 70%. Deməli mal 70% azaldı. Xeyr, elə deyil. Bayaqçı faiz misalında dedim Bir qiymət, bir məhsul 100% sayılır həmişə. Bütövlükdə onun qiymətini bilmirsiz sizə. Artma, azalma deyilən şey yoxdursa bu 100%dir. İndi bu 20% azaldı. 20% azalanda geriyə qaldı 80%. 100-in 20%i çünki 20-nin özüdür. <laughs> Qalda 80%. Dir sonra isə 50% azatdılar. Bax 80% qalıb da geriyə, düzdür? Amma 80 qalıb. 80-in 50%-ni tapmaq lazımdır. Deyirəm ki 50% azalmalıdır. 80 vur 50 bölünsün 100. Və bunları ixtisar edəndə geriyə qaldı 40. Deməli 80 40 azaldı, geriyə 40% qaldı. 40% qaldı. İndi malın əvvəlki qiyməti necə faiz dəyişdi? Əvvəlki qiymət 100 idi, indi oldu 40. 100-dən 40-a nə olur? 60% azaldı tapımız olur variant. But, diqqətlə, nglasın, bu varianta. Və diqqətlə qulaq asın. Bu faiz məsələlərini öyrənməyən rahat yolub. Malın qiymətini əvvəlcə həmişə 100% götürəsiz. 100%dir. İndi 20% azaldığına görə 100-in 20% nədir? 20-nin özü. 100-ü 20% azaldıq, oldu 80. -dad. 80-i yazdıq ora. Sonra da 80-in 50% azalır. 80-in 50% azalır. 80-in 50%-ni tapırsınız ki, bu 40-dır. Deməli 40 azaldı, geriyə qaldı 40%. İndi ilkin qiymət nə qədər dəyişdirildiyinə görə 100-dən 40-a nə qədər dəyişmə var? 60% dəyişmə var. Cavabımız o, 60% azaldı. 8-ci suala baxırıq. Piləkanları 2-2 çıxıb 3 üst düşən adam 20 addımda piləkanları çıxıb düşdüyünə görə neçə piləkan var? Bu sualı həll etməzdən əvvəl sizə sadə bir şey deyəcəm. Onu başa düşsəniz, bu tip sualları həmişə yaza bilərsiz. Və məsələn, deyirəm ki, 30 pillə var. 3-ü çıxıram. Neçə addım açmış olaram? 10 addım deyirsiz, düzdür. 30 pilləni 3-ə çıxıramsa 10 addım. 30 bölü 3. Məsələn deyirəm 15 piləkan var. 3-ü çıxıram yenə. Neçə addım açaram? Deyirsiz ki, müəllim 5 addım. Bəs mən bunu soruşsam ki, bunu necə tapdınız? Onu ifadə etmək lazımdır ki, necə tapdınız bunu? Piləkan sayını addım sayına bölürsüz. 15 piləkanə 3-ü çıxırsa, neçə dəfə çıxarsız? 5 dəfəyə. 15 böl 3 çıxır mə. İndi biz burada piləkanın sayını bilmirik. Piləkanlar bizim üçün məhsuldur x qədərdir. 2-2 çıxdığına görə necə olmalıdı x/2. Amma məsələn x 20-dir. 20, 20 piləkanı 2-2 çıxır. Necə addımla çıxır? Deyirsiz ki, 10 müəllim 20/2. İndi onun kimi biz sayı bilmirik axı. Say x-dir. Ona görə 2-2 çıxırsa x/2. 3-3 düşürsə x/3. Düzdür? 1 x/2-dir, o biri x/3-dür. Bu vəziyyətdə pləçəklərlə çıxıb düşən adam 20 addımda pləçəklərlə çıxıb düşür. Yəni ikisinin cəmi, ikisinin cəmi 20 addımı verir. Gəlin bunun ortaq məxrəcin tapaq. Ortak məxrəc 6-dır. 6-nı 2-yə böldüm, elə də 3 vurdum yuxarıdakı x-ə 3x üstə qaldı. 6-nı bu 3-ə böldüm ki, vurdum yuxarıdakına 2x. Bərabərdir 20. Bunu çarpan şəklində vuraq. 3x-dən 2x-in cəmi elədi 5x. 5x = 6 * 20. Yəni 120. 5x 120-dirsə x də bərabərdir 120 / 5, yəni 24. Deməli, neçə piləkan var ifadəsi olacaq 24. 2-ci çıxdığına görə x / 2, 3-ü düşdüyünə görə x / 3 addım sərf edir buna. İkisinin də cəmi 20 verməlidir. Bu hissəsindən sonrası sıfır riyazi tənlik biliklərdir. Tənliyi həll eləyib cavabı taparsınız ki, 24. Baş bunu da bilmədis, bunu da elə bilmədis. Əmsalda variantları gətirin yerinə qoyun. Və məsələn, gəlin A variantı yerinə qoyaq. Ödəməsə keçəcəm B-yə. Ödəsə elə A doğru cavabdır. 24 pilləkəni 2-2 çıxan adam. 2-2 çıxırsa 12 addıma çıxır. 24 pilləkəni 2-2 sıxdan. 24 pilləkəni 3-3 düşən adam. Deməli 8 addıma çıxır. Çıxıb düşməyə 20 addım sərf edir. Baxın görün ikisinin cəmi sizə həqiqətən 20-ni verir, yoxsa vermir. Haqiqətən də verdi. Deməli cavab elə oldu 24. Yəni tənlik qura bilmirsizsə, variantı da yerinə qoya bilərsiz. Keçirəm 9-cu suala. 105-in vuruqlarından alınmış ən böyük 4 rəqəmli ədədin birinci və sonuncu rəqəmlərinin cəmini tapın. 105-in vuruqları deyir dia. 105-i va burada vuruqlarına ayıracağam. 105-i 2-yə bölünmür, amma 3-ə bölünür. Böldüm 3-ə. 105-i 3-ə böləndə elə də 35. 35 5-ə bölünür. Düzdür? 7. 7-nin 7-yə ərədi 1. Ha burdan da yazırıq 1. 105-in vuruqları 1, 3, 5 və 7-dir. Düzdür? Bizdən deyir ki, ən böyük 4 rəqəmli ədədin birinci və sonuncu rəqəmi bir ədədin ən böyük olması üçün onun yuxarı mərtəbələri böyük olmalıdır. Deməli, ən birinci böyük rəqəmansa da 7-ni yazmalıyıq. Sonra 5-i yazmalıyıq. Sonra 3-ü yazmalıyıq. Sonra da 1-i yazmalıyıq. 7 5 3 və 1. Deməli bizim üçün ən böyük ədəd 7531-dir. Bu ədədin 1-ci və sonuncu rəqəmlərinin cəmini tapın. 7 ilə 1-in cəmi bizə verəcək q variantı 8. Doğru cavabımız olacaq b variantı 8. Sadəcə 105-i vuruqlara ayıracağıq. Vuruqlara ayırma qaydası haqqında da növbəti dərslərdə geniş formada danışacağıq. Sadə bölürük. 105 2-yə bölünmür, 3-ə bölürük dəvəldiy 35. 35 nələrə bölünür? İlk gələn qiymət 5-dir. 5-ə bölürük. Sonra 7, 7 də 7-yə bölünür, 1. Tamam edirik növbətə, inşallah. 2 zər atılıb. Düşən xallar cəminin 7-yə bərabər olma ehtimalını tap. Ehtimal məsələsidir. Ehtimal nədir? Ehtimalın qiyməti 0 və 1 aralığında dəyişir. Bu haqqda da gələcəkdə dərslərimizdə danışacağıq ehtimal haqqında. İndi bunun qızıl qaydaları nədir? 2 zər atılırsa, 2 zər atılırsa, məxrəc həmişə 36-dır. İlkin başlanğıc 36-dır. Sonra indi ixtisar gedər, nələrsə dəyişər bu başqa bir şey. Amma 2 zər atlanda məxrəc həmişə 36-dır. Məxrəc bizim üçün bütün halları, surət isə bizim üçün lazımi halları özündə göstərir. 36-nı yazdır. Bəs surətə nə yazardı? 2 dənə zər atlanda düşən halların cəminin 7 olma ehtimallarının sayı və birinə 1 düşə, o birinə 6 düşər. Bir ehtimal budur. Birinə 2 düşə, o birinə 5 düşər, 7-yə bərabər olması üçün. 1 3 də o biri 4-dür. 1 4 də o biri 3-dür. 1 5 də o biri 2-dir. O biri də 6-dır, o biri 1-dir. Və ba, başqa ehtimal yoxdur. Söhbət nəрдz zəhrindən gedir. Yəqin ki, hər birimiz nərdz zəhrini görmüşük. Kub formasında bir fiqurdur və 1-dən 6-ya qədər üzərində rəqəmlər var. Bunların ikisatlanda 7 olması üçün bir ehtimal budur 1 ilə 6, ikinci ehtimal budur 2 ilə 5, üçüncü ehtimal budur 3 ilə 4. O biri 4 ilə 3, o biri 5 ilə 2, o biri 6 ilə 1. Cəmi neçə dənə say oldu? 6 dənə. Sürətə bizim üçün əlverişli hallar, yəni bizə lazım olan hallar yazılır. 36-da 6. Bunu da ixtisar edəndə 6-da 1. Və xərcdə də dorsu xallar cəminin 7-yə bərabər olma ehtimalı 36-da 6. Yəni ixtisardan sonra 6/1. Cavabımız oldu B variantı. Bəzilərimizdə bu sualda belə bir qaranlıq yer qalır. Deyir müəllim 1 ilə 6 və yaxud 6 ilə 1 eyni şey deyil ki. Xeyr, eyni şey deyil. Bax Əli ilə Vəli oynayır. Bu Əlidir, bu Vəlidir. Əli 1 atıb mərkəzlərində, Vəli 6 atıb. Amma indi Əli 6 atır. Və yaxud 6-nı atan, 6 zəhrini atan Vəlidir. Amma indi isə o əli oldu. İndi yerləri dəyişikdir. 16 ayrı ehtimaldır, 61 ayrı ehtimaldır. Həcüt olsa siz deyəndə, bax 55 gəlibsə, məsələn deyirəm, 55 əli və əli. 55 gələsə bunu bir də tərsinə yazmırıq, bir də 55 yazmırıq. Cüt ehtimallar bir dəfə yazılır. 11, 22, 33, 44, 55, 66 gələn ehtimallar bunlar bircə dəfə yazılacaq. Amma digər ehtimallar 2 dəfə yazılır. 1661, 255c. Bu qaydada yazılır. Bugünkü qızıl qaydalar haqqında dərsimiz bu qədər. Əgər bu dərs sizin üçün də faydalı olduysa, dərs öz kanalınızda, öz sosial şəbəkə hesablarınızda, öz tanışlarınızla və ətrafınızdakı insanlarla paylaşa bilərsiniz. Eyni qaydada ətraflı məlumat əldə etmək üçün Telegram qrupumuza qoşulmaq üçün bu altında xətt çəkdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, növbəti